Господин Давид, подросток с диагнозом аутизм может ли причинить вред другим людям? Это можно как-то заранее узнать? Вы затронули тему, которая достаточно болезненна для многих семей. Да, действительно, некоторые дети с аутичными проявлениями могут входить в состояние, достаточно близкие к психиатрическим, и могут быть агрессивны и опасны и для себя, и для окружающих. Как это определить? Ну, во-первых, это уже видно по их поведению. Если ребенок проявляет то, что называется аутоагрессию, то есть агрессию по отношению к самому себе, если он там, например, он разрушает, ломает мебель, портит предметы, себе, да? Причиняет себе какой-то вред, да, это может и выразиться еще в том, что он проявит подобное же по отношению и к другим людям. Причины с нашей точки зрения, непонятные. Это различные виды поражения органические, это поражение центральной нервной системы, которые вот, приводят к таким проявлениям. Əziz tamaşaçılarımız, David Bey söylədi ki, həqiqətən də bu çox böyük bir problemdir, çox ailələr bu problemi yaşayırlar və əgər uşaq özünə zərər yetirirsə və deyək ki, evdəki hansısa bir əşyalara zərər yetirməyə meyillidirsə, sındırmağa, baxın, sındırmağa meyillidirsə, ola bilər ki, məsələn, əyləşir, masada deyək ki, əlində bir qaşıq varsa, qaşıq var, bıçaq var, nə varsa, məsələn, stolun üstünü görürsünüz ki, zərər verir də. Deyək ki, süfrəyə zərər verir, stola zərər verir, özünə zərər verir, özünün dərisinə, ətinə zərər verirsə, aha, bax belə olan halda biz artıq qarşıda bizi təhlükə gözlədiyini bilməliyik. Çünki belə uşaqlar daha çox aqressiv olurlar. Mərkəzi sinir sistemi ilə bağlıdır da, onu da söylədi. Mərkəzi sinir sistemi ilə bağlı olduğuna görə düşünmək olar ki, o başqalarına da ziyan verə bilər. Yəni, bunu artıq siz düşünməlisiniz. Məsələn, bu tipdə uşaqlarla evdə yaşlı nənə varsa, baba varsa, yəni ehtiyatlı olub o uşaqları, agresiv uşaqları, yeni yetmələri, o nənə ilə, baba ilə və yaxud kiçik yaşlı uşaqla, kiçik yaşlı bacısı ilə, qardaşı ilə bir yerdə qoymaq, getmək, mənə elə gəlir ki, ailə üçün biraz ehtiyatlı olmaq lazımdır.